Türkiyə-Rusiya birgə monitoring mərkəzi Qarabağda müxtəlif təxribatların baş verməməsi, əldə olunmuş sülh razılaşmasının davamlı olması üçün yaradılan mərkəzdir. İndi diqqətlər Ağdamda olan mərkəzin fəaliyyətindədir. Üstəlik, Azərbaycana dost-qardaş ölkə Türkiyədə bu mərkəzdə təmsil olunubsa, diqqətlər 1-5 artıb. Azərbaycan yalnız deyil. Azərbaycan Türkiyə ilə birgədir və Rusiya silahlı qüvvələri nümayəndələri ilə Türkiyə silahlı qüvvələrinin nümayəndələri birgə Qarabağdakı vəziyyəti izləməyə imkan yaranır. Və burada bir məqamın çox böyük əhəmiyyəti var. Bilirsiniz ki, erməni silahlı qüvvələri gizli yollarla hansısa vasitələrdən istifadə edərək və bəlkə də Rus sülh bəramlıların diqqətindən yayınaraq giriblər. Artıq bundan son qoyulub. Çünki ən müasir texnologiyalarla Türkiyə silahlı qüvvələri bu istiqamətdə bütün ərazini nəzarətdə götürüb və burada Rusiya sülh məramlı qüvvələri də daha məsuliyyətli davranmağa məcbur olacaqlar və Ermənistanın oyunlarına son qoyulacaq. Onun üçün demək istəyirəm ki, monitoring mərkəzi çox önəmli bir prosesə təkan verib. Əslində, sabitliyə, Qarabağda demək olar ki, hər hansı bir hərbi oyunlarının və yaxud da ki, təxribatların qarşısını almaqla yanaşı, gələcəkdə bu əməkdaşlığın nəticəsində Zəngəzur dəhlizini sabitlik şəraitində inşa etmək və bölgədə yeni bir reallığı yaratmaq üçün mən düşünürəm ki, bu monitoring mərkəzinin fəaliyyəti böyük önəm daşıyır. Burada bir məsələ yada düşür. Bir müddət əvvəl xəbərlər dolaşırdı ki, Ermənistan silahlı qüvvələrinin nümayəndələri Qarabağa göndərilir. Bu halların da aradan qaldırılması monitoring mərkəzinin işidir. Bilirsiniz ki, Azərbaycanda çox böyük narazıçılıq var idi. Bu Ermənistanın gizli yollarla Azərbaycana silahlı qüvvələrin nümayəndələrini göndərməyə və Rusiya sülh məramlıları bu missiyanı tam öhdəliyindən gəlməmək ilə bağlı. Lakin artıq monitoring mərkəzinin fəaliyyətindən sonra Rusiya sülh məramlılarının məsuliyyəti artıb. Onlar bilirsiniz ki, artıq qeyri-qanuni Azərbaycan ərazisinə keçidin qarşısını almağa başlayıblar və bu bir müsbət hadisə kimi qiymətləndirilməlidir. Qarabağdakı monitoring mərkəzi həm də Türkiyə-Rusiya münasibətlərinin də isinişməsinə kömək edir. Azərbaycan həm də iki ölkənin birgə fəaliyyətinin məkanına çevrilib. Ola bilər ki, dünyanın bir sıra yerlərində onların maraqları ziddiyyətlidir, çox ciddi problemlər var bu münasibətlərdə. Lakin hal-hazırda bir maraq, ortaq maraq kimi qiymətləndirilməlidir. Mən Zəngəzur dəhlizinin tezliklə inşa edilib həyata keçirməyi burada həm Rusiyanın da böyük marağı var. Türkiyə ilə Azərbaycan artıq bu istiqamətdə yeni sistem formalaşır və dünya da bu sistemin formalaşmağından bəhrələnəcək və Ermənistan necə deyirlər, ağlını başına yığıb bu prosesə qoşulsa, Ermənistan öz dövlətini əslində xilas edə bilər. Ermənistan kəskin iqtisadi, sosial və müharibədən sonra olan mənəvi böhrandan çıxmaq üçün necə ki, Azərbaycanın və Türkiyənin prezidentləri hərbi paradda bəyan edilər ki, biz platforma yaradırıq və Ermənistanı öz revanşizminə son qoyaraq, ərazi iddialarına son qoyaraq bu platformada görməyə hazırıq. Bu Rusiya maraqlarına da uyğun deyil və bölgədə əslində sabitliyi yarada bilər. Burada nəzərə alınması bir məsələ də texnoloji üstünlüklərdir. Dünyada bir neçə sülh üçün birgə monitoring mərkəzlərindən fərqli olaraq Türkiyə-Rusiya birgə monitoring mərkəzi ən müasir avadanlıqlarla təchiz edilib. Bilirsiniz ki, Türkiyə silahlı qüvvələri çox müasir texnologiyalara malikdir. Azərbaycan, Türkiyə hal-hazırda hətta deməli tək dronlar vasitəsilə deyil, kosmik sistemlər və peyklər vasitəsilə bu əraziləri birgə ciddi nəzarət edə bilər və mənə elə gəlir ki, Rusiyada ən azı Zəngəzur dəhlizinə görə
bu əməkdaşlığa hazır olmalıdır və Rusiya bu istiqamətdə monitoring mərkəzinin fəaliyyəti üçün müsbət addımları atacaq. Xatırlatmaq üçün deyək ki, Ermənistan işğalından azad olunmuş Ağdam rayonu ərazisində inşa edilən Türkiyə-Rusiya birgə monitoring mərkəzi yanvarın 30-da açılıb. Mərkəzin əsas məqsədi Azərbaycan və Rusiya prezidentləri, Ermənistanın baş naziri tərəfindən imzalanmış üç tərəfli bəyanatın bəndlərinin və əldə olunmuş razılaşmaların yerinə yetirilməsinə nəzarət etməkdir.